Salam, hər vaxtınız xeyir. TV 365-də xəbər vaxtıdır. Aparıcınız mənəm, Könül Abdullayeva. Yaponiyanın imperatoru Azərbaycan liderini təbrik edib. Yaponiyanın imperatoru Əlahəzrət Naruhito prezident İlham Əliyevə təbrik məktubunu ünvanlayıb. Məlumata görə mətndə deyilir: "Zati aliləri, Azərbaycan Respublikasının müstəqillik günü münasibətilə sizə böyük məmnuniyyətlə ən səmimi təbriklərimi çatdırıram. Zati alinizə xoşbəxtlik, xalqınıza firavanlıq arzu edirəm." Azərbaycan Xarici İşlər Nazirliyi Türkiyəyə başsağlığı verib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi X sosial şəbəkəsinin hesabatında paylaşım edib. Mersin magistral yolunda çoxsaylı insanın vəfat etməsi və yaralanması ilə nəticələnən qəza xəbəri bizi dərindən kədərləndirdi. Qəzada həlak olanlara Allahdan rəhmət, yaralılara şəfa diləyirik deyə məlumatda qeyd edilib. Ötən həftə işğaldan azad olunan ərazilərdə xeyli silah-sursat tapılıb. Bu barədə Daxil İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, həyata keçirilən tədbirlərlə ötən həftə polis əməkdaşları tərəfindən Xankəndi şəhəri ərazisində 40 avtomat silahı, 8 tapanca, 3 pulemyot, 15 tüfəng, 62 qumbara, 2 qumbara atan, 1 mərmi, 2 partlayıcı, 30 alışdırıcı, 183 patron darağı, 10151 ədəd müxtəlif çaplı patron, 32 ədəd süngü, bıçaq və digər sursatlar aşkar edilib. Ağdərə, Qubadlı, Tərtər, Ağdam, Cəbrayıl, Kəlbəcər və Xocalı rayonları ərazisində isə ümumilikdə 1 pulemyot, 1 tapanca, 16 qumbara, 1 qumbara atan, 7 mərmi, 1 mina, 6 patron darağı və 779 ədəd müxtəlif çaplı patron aşkar olunaraq götürülüb. Bu istiqamətdə tədbirlər davam etdirilib. Nəzərinizə çatdıraq ki, Hərbi Analitik Türkiyə Universitetləri məzunları İctimai Birliyinin sədrinin baş müşaviri ehtiyatda olan polkovnik leytenant Alparslan İmamqulu vəfat edib. News 365 AS xəbər verir ki, o uzun sürən xəstəlikdən sonra 45 yaşında dünyasını dəyişib. Allah rəhmət eləsin. Sumqayıtda qanunsuz tikili sökülüb. Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi Sumqayıtda qanunsuz tikintinin söküldüyü ilə bağlı məlumat verib. Bildirilib ki, Sumqayıt şəhəri ərazisində qanunsuz tikinti işlərinin aparılması faktı aşkarlanıb. Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən Dövlət Şəhər Salma və Arxitektura Komitəsi və Sumqayıt Şəhər İcra Hakimiyyətinin nümayəndələrinin iştirakı ilə həyata keçirilən tədbirlər nəticəsində qanunsuz inşa olunan tikinti sökülüb. Qarabağdakı keçmiş separatçı rejimin nümayəndəsi həbs olunub. Separatçıların nümayəndəsi Xankəndinin eks-meri David Sarkisyan 20 sutka həbs olunub. Bu barədə vəkil Ruben Malikyan sosial şəbəkədə məlumat yayıb. Daha əvvəl təhlükəsizlik qüvvələri Sarkisyanın evində axtarış aparıblar. O və daha 3 nəfər saxlanılaraq tələduzluqda və 4 avtomobil oğurluqda ittiham olunub. İstintaq davam edir. Qeyd edək ki, Ermənistanda mitinqlər davam edir və Ermənistan polisi 196 etirazçını saxlayıb. Bu barədə ölkənin Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, onlar Ermənistan İnzibati Məcəlləsinin 182-ci maddəsi ilə polis bölməsinə aparılıblar. Ermənistanda etirazlara görə İrana gedən avtomobil yolu da bağlanıb. Bu barədə Rusiya mediası müxalifətin Telegram kanallarına istinadən məlumat yayıb. Qeyd olunur ki, vətən naminə tavuş müxalifət hərəkatının lideri Arxiyepiskop Baqrat Qalstanyan vətəndaşları mitinqlərə qoşulmağa çağırıb. Fəallar isə Astarak şəhəri yaxınlığından İrana gedən magistral yolu bağlayıblar. Bundan başqa İrəvanın bir neçə küçəsi də bağlanıb. Qeyd edək ki, son günlər Ermənistanda vəziyyət xeyli gərginləşib. Gərginlik aprelin 19-unda keçirilən Azərbaycan ilə Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə Dövlət Komissiyası və Ermənistan ilə Azərbaycan arasında Dövlət Sərhədinin Delimitasiyası və Sərhəd Təhlükəsizliyi Məsələsi üzrə Komissiyanın 8-ci görüşündə Qazaxın 4 kəndinin Aşağı Əskipara, Xeyrimli, Bağanis Ayrım, Qızıl Hacılı kəndlərinin qaytarılması barədə razılıq əldə ediləndən sonra artıb. Ölkədə aksiyalar keçirilir, revanşistlər sərhədlərin dəqiqləşdirilməsinə tarixi kəndlərimizin geri qaytarılmasına qarşı çıxırlar. Baqrat Sırbazan yaranmış fürsətdən istifadə edərək vətən uğrunda tavuş hərəkatı yaradıb. Qeyd etmək lazımdır ki, Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında yaşayan FETÖ lideri Fethullah Gülənin qaçırıldığı və hətta öldürüldüyünə dair iddialar ortaya atılıb. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Gülənin və yaxın qohumu Əbu Sələmə Gülənin iddiasına görə FETÖ rəhbəri Pensilvaniyadakı evindən qaçırılıb. Onun sözlərinə görə Gülən təşkilatının liderliyini ələ keçirmək istəyən Barbaros
Qoca Kurd, Mustafa Özcan və Cövdət Türkyolu tərəfindən qaçırılıb. FETÖ-yə bağlı Herkul səhifəsi yayılan iddiaları təkzib edib və məsələ ilə bağlı bəyanat yayıb. Bəyanatda Gülənin səhhətinin yerində olduğu bildirilib. Vagnerçilər Rusiyanı da qarışdırdılar. Necə deyərlər, Razborka kütləvi atışmaya çevrildi. Rusiyanın Çelyabinsk şəhərində atışmada iştirak edən Vagner döyüşçülərindən biri münaqişənin nədən qaynaqlandığını izah edib. O deyir ki, şənbə günü Çelyabinsk şəhərinin Leninski rayonunda iki şəxsin Ukrayna müharibəsində iştirak edən döyüşçüyə və onun sevgilisinə travmatik silahla atəş açmasından sonra kütləvi dava baş verib. Vagnerçiyə görə oğlan və qız kursantlara sertifikat təqdim etməkdən qayıdırmışlar. Travmatik silahlarla silahlanmış iki naməlum şəxs izahat vermədən onlara atəş açıb. Şahidlər hücum edənlərin və maşınların üzlərini telefonlarına qeyd etdiyi üçün onların şəxsiyyətini müəyyənləşdirmək çətin olmayıb. Yaralı oğlan və Vagnerin dəstək qrupu hücumçularla görüş təşkil edib. Nəşrin həmsöhbətinin sözlərinə görə onlar heç kimi öldürmək niyyətində olmayıblar. Sadəcə olaraq cəzalandırmaq istəyiblər. Lakin onların yaxınları polisə deyil, dostlarına zəng edib. Onlar da silahla gəliblər. Çelyabinsk vilayətinin Daxili İşlər Nazirliyinin baş idarəsi münaqişənin bütün iştirakçılarını müəyyən edilərək saxlanıldığını vurğulayıb. Rusiyanın Oryol vilayətinə dron hücumu olub, ölən və yaralananlar var. Rusiyanın Oryol vilayətinin Livni şəhərinə dron hücumundan uçuş vasitələrindən ikisi yanacaq doldurma məntəqəsinin üzərinə düşüb, hadisə nəticəsində bir nəfər ölüb. Bu barədə regionun qubernatoru Andrey Klichkov Telegramda yazıb, bu səhər Oryol vilayətinə növbəti kütləvi hücum zamanı Pualivni şəhərindəki yanacaq doldurma məntəqəsinin ərazisinə düşüb. İnzibati binanın fəsadının bir hissəsi zədələnib. Operativ xidmət və şəhər rəhbərliyinin əməkdaşları fəsadların lokallaşdırılması və aradan qaldırılması üçün dərhal hadisə yerinə gəliblər. Onlar işləyərkən daha bir pua yanacaq doldurma məntəqəsinin ərazisinə düşüb deyə o yazıb. Klıçkov əlavə edib ki, hadisə yerində yanacaq söndürmə briqadasının sürücüsü olub. Onun sözlərinə görə daha 3 əməkdaş yaralanıb. Xatırladaq ki, daha əvvəl Krasnodar diyarında yerləşən Slavyansk neft ayırma zavodu dron hücumundan sonra fəaliyyətini dayandırmışdı. Bugünlük isə çatdıracaqlarımız bu qədər. Bu və bunun kimi hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub izləmədə qalmağı unutmayın. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.